Tamam. En çok problemi danışıq problemi. Ən çox da lazımdır, mən deyərdim ki, elə bax o insan danışığın. Müəyyən sənətçilər olub ki, yəni danışan kimi deyə bilər, qurban olum, sən danışma, sən oxu. Amma da niyə də olmasın, həm yaxşı danış, həm yaxşı geyin, həm yaxşı otur, həm yaxşı... Bunların hamısına əlbəttə ki, bizim ustadlarımız bizə aşılayıb. Mənim ustadımı Respublikamızın doğrudan da nəhəng sənətkarı, xalq artistimiz Arif Babayev ürəkdən salamlayıram. Allah canı hamı salamlayırıq təbii ki bizim ustadımızı. Babamızın ən şah damarı sütunu Arif müəllim. Arif müəllim əlbəttə ki 6-7 il mənə təhsil verib. Həm Azərbaycan Milli Konservatoriyasının bakalavr, həm magistr, həm aspirant olmuşam orada. Və təkcə muğamı öyrətmirdi, təkcə muğamı aşılamırdı bizə. Səhnə danışığı. Səhnə danışığına kimi, səhrə davranışına kimi, oturuşa, muğam ifaçısı necə oturmalıdır. Bir dəfə mən özümü unudub bu hissələrimi aralı şəkildə mən qoymadım. Çünki onu beynimizə necə yerətdirsə Arif müəllim, muğam bir fəxsində. Elə də həkk olunur. Təyləşəndə bu cür oturmalıdır. Dizlər yaxın bir-birinə, qaval əldə və şox qamətli. Bunlar hamısı məktəbdə əlbəttə ki. Və bizim də borcumuzdur ki... Siz də bu məktəbi kesirsiniz də dərslərdə. Bəli, hökmən lazım. Mən hazırda, yox, hazırda pedagoji fəaliyyət göstərmirəm. Məşğul olmuram pedagoji fəaliyyətlə müəyyən səbəblərə görə. Amma inşallah yəqin ki, yaxın gələcəkdə pedagoji fəaliyyətində. Hə, bir 5 il mən dərs demişəm. Və 5 il dərs dediyim müddətdə mənim tələbəm də müsabiqənin diplomatlarından biri olub, Talih var. Sizin verilişdə də olub, mən görmüşəm, Talih Hüseynli. İndi yenə də Allah qoysa, məsləhət olsa, inşallah fəaliyyət göstərəcəm. Növbəti qalan.